Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşovun pornografik videosu yayılıb. Bu barədə video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, video danışıq zamanı ekran görüntüsünün qeydə alındığından xəbər olmayan 67 yaşlı sədr Ramiz Göyüşov ehtirasına hakim ola bilməyib. Görüntülü danışıq zamanı qarşı tərəfin pornografik hərəkətlərinin ehtirasından yap Binəqədi rayon təşkilatının sədri masturbasiya ilə məşğul olmağa başlayıb. Etik qaydalar uyğun olaraq videonu tam şəkildə təqdim edə bilmirik.